kanalımıza müraciət edən Tofiq İsmailov bildirir ki, o 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub və yaralandıqdan sonra Sabunçu rayon xəstəxanasında müalicə almağa başlayıb. Müalicə alarkən o zamanki ölkə başçısı Heydər Əliyevin qərarı əsas gətirilərək ona fərari adı verilib və öncə hərbi biletini ala bilməyib. Çoxsaylı müraciətlərdən sonra isə hərbi biletini alıb. Deyir ki, döyüşlərdə iştirak etdiyi və fərari olmadığını isbatlamağa çalışsa da müraciət etdiyi qurumlar ona müharibədə yaralandığı barədə arxivdə heç bir məlumat olmadığı cavabını veriblər. Təfərrüatlar video reportajda. Bir dəfə mən bir döyüşdə olmuşam. Xanlar arasında, Xanlar zonasında ilk dəfə orada döyüşdə olmuşam. Silahlar zadlar o vaxtı yox idi. Yəni o vaxtı artıq biz gəncəyə gəlmişik, vətənimizi qorumağa, torpağımızı qorumağa gəlmişik. Buna baxmaq ki, silahlar yox idi. O vaxtı döyüşə təsəvvür edək ki, təhlillərlə, qoşarlarla getmişdik biz. O vaxtı mən açıq danışım da, polislər o vaxt milisiya deyirdilər də, xanlarda. Döyüş bölgəsində, camatda silahı zadal yığışdırmışdılar. Silah yox idi. Müharibə bəzilər üçün, belə fikir ki, müharibət də. Müharibə elə döyülə qurban olmuş səni. Bəzi o əyinə forma yenilər, deyirlər ki, hə, biz döyüşürük. Döyüş bambaşqa şeydir. Sən onu geri hiss eləyərsən. O kimin ki ürəyində vətən sevgisi, vətən məhəbbət olan insanlar onu başa düşə bilər. Bunu hər adam başa düşə bilməz. O sevənlər, o Qarabağı sevənlər o vaxt da sevirdi. Sevən olanlar göz qabağında da. Yaxşı şəhid olubdur, yaxşı qazı olubdur. Biz gəldik Gəncəyə, Yevla avtobazarının yanında olan hərbi hissədir. Biz gəldik, demək gecə biz gəldik, çatdıq hərbi hissəyə kazırmada. Yəni ayağımız, adımız bütün suydu, yağışlar yağmışdı. Demək biz uzanmışıq ki, səhər tezdən biz döyüşə girəcəyik. Yəni biz o hərbidə hərbi sirr vardı. Bunu açıqlaması deyil ki, hara gedəcəyik. O belə şey yoxdur. Səhər tezdən bir də baxdım ki, atışma, Gəncənin özündə atışma gedir. Həqiqə özün şok vəziyyətində olasan da, Gəncədə mən elə bildim, deyə vururlar, vururlar, vururlar. Mən həqiqətən elə bildim ki, ermənilər Gəncənin özünün içinə giriblər. Başa düşdün? Hələ bizim bunun xəbərimiz yoxdur. Mənim özüm olduğum həmin o kazarma var, yanan kazarma vardı. Bunu hər kəs görür. Həmin kazarmanın içində mən həmin aldım kazarmanın içində avtomatla atəş açdılar. Pəncərənin içindən. O vaxt da mən artıq sənə kazarmanın içində özünü itirsən də istəməz. Mən tez dedim ki, əhqamız adımdır, patinkamı geyinim də, görüm nə məsələdir. Qırğın gedir, atışma gedir. Tez dedim, mən çölə çıxanmamı etdik, qrantamiyyətlə vurdular. Həmən kazarmaya, bəli. Əsəblərin pozuldu da, başa düşsən, qapını mən açıb çölə çıxandı, qrantamiyyətlə kuçaya vurdular. Kazarmanın içində, var pramboylu, var askorlu, var yandırıcı. İki dənə qoydular. Bir anda, başa düşsən, bir an, elə bir qulaqlarım şey oldu mənim, tutuldu. Şuralar mənə çəkdi çıxartdılar ki, hələ o mənə şok vəziyyətində ki, mənim o əsəb, qantuza şeydə, mənim beynimdə deyil. Mənim beynimdə ki, nə tələbə gəncə, ki, ermənilər gəncə gedibdir. Dedi mənə, o şuralar qaçıb, biri hərə bir qaçıb. Təsəbbür ki, o hərbi hissənin böyründə binalar var. Binalarda qazarmanın içində hərbi hissə güllə atırlar. Bunu vuranlar kim idi? Qardaş qırğını salanlar. Qardaş qırğını. Burada qardaş qırğını idi. Bakı üstündə. Təzəm mən qaydım bizim həmin hərbi hissəm, böyük bir hərbi hissə vardı. Baxdım ki, hamısı biz tanıdığım uşaqlardır bizi. Bir-birinə silah diriblər. O tərəfdə demək, bu Bakıdan gələn bizim qardaşlarımız da başa gəliblər. Bu anlamda ki, bizim uşaqlardır. Birisi əmsi oldu, birisi davası oldu. Döyüş yoldaşlarımızdır. Biz birimizə, əlimizə forma giymişik, silah götürmüşük ki, birimizə silah giyək. Bizim bir dənə məqsədimiz odur ki, vətənimizi qoruyaq, torpağımızı qoruyaq. İndi burada kim günahlarıdır ki, Allah'ın şükür, bunun qanunu hər şey bilirdi. Füzuli döyüşündə bəli, axirin zəbət 94-cü ildə mən yanvar ayında mən qəhvə almışam. Demək, gətirirlər bizi Daşburuna. Daşburuna gətiriblər. Daşburunda demək təsəvvür ki, heç bir şey olmuyor, yoxdur da. Sənin maziləməyə heç bir şey yoxdur. Məni helikopterlə gətiriblər Bakıya. Sabunçu xəstəxanasına. Yəni bunu açıqlaması, bəlkə elə mən açıqlaması deyəm. Pit bərə basan bir döyüşsün, gətirirlər, atırlar Sabunçu xəstəxanasına. Bir gün, mən bir gün orada, bir gün qalmışam, bir gün də, birinci gün, yəni sabaha qədər. Məni heç bir həkim maraqlanmıyor ki. Hələ ona məqadir gəlir ki, həkimdir, mənim baş həkim. Deyir ki, belədir, sənin deyir burada qohumlar. Dedim, Allahdan başqa mənim işim yoxdur kişi. Burada nə qohumdur? Bəlkə mənim heç atam yox, anam yox, yəsiz bir adamam da. Yəsiz bir adamı kimi atıblar məni ortaya. Maraqlanmırlar. Bunun özü ədalətsiz ödür. Səhərisi günü həkimlə, axırda mənim orada yanımda yaralılar vardı, əqi itirən qardaşlarımız vardı. Ondan sonra, ola çıxırbarlığından sonra,
Götürürler mənim qarpa yarım. Özü narkozsuz mənim qarpa yarım çıxardıblar. Sonra rəhmət atam gəldi. Gəldi mən bu vəziyyətdə gördü ki, mən hansı bir vəziyyətdəyim. Həqiqətən o adam indi ki, mən gözündən yaş görməmişdim. Allah bütün cəmini atırlar rəhmət eləsin. O adam mənim gözün yaşını tökdü. O adam bana səni dağıdırdı da, başa düşdü. Dedi, mən oğlum belə vermişəm sizə. Mən bir dəqiqə götürüb oğlumu aparıram. Təsəvvür ki, mən yemək yemirəm də, başa düşsən, üstüm qaytarıram. Mədə pozulub, qantuziya bir tərəfdə, mədə pozulub bir tərəfdə. Ona bax, mənə baxmırlar. Tək mənə yox, mənə kimsə, kimsə gəlməlidir, bunların cibində pul qoymalıdır ki. Mən bu oğluma bax. Bana o vaxtda Heydər Əliyev əmr vermişdi, Azərbaycan Respublikası Ali Prezidenti də əmr vermişdi. Bir saat hərbi hissəyə gedənə fərarı verirsinlər. Hərbi biletmə, bunlar gözüb ki, bu adam yaransın, yaransın, buna mən fərarı verim. Mənim malicəm gedə-gedə, ev şəraitində. Oradan təzdən bu, mənim bəzi iynə dərmanlarım zadım vardı ki, götürüm onu özümə. Mən gəlmişim 181 Gəncədə, 181 hərbi hissəyə qayıtmışım, mən ki, getmək istəyirəm. Orada da mənim uşaqlar zaten tanıyır ki, və sən nədir vəziyyət, mən belə-belə də mən qayıtmaq istəyirəm. Özə mənim halımı görürlər ki, mənim rəngim belə bir vəziyyətdir, meyit rəngindədir. Mən təzdən qayıtmaq istəyirəm ora. Rəhmət atam dedi ki, evə gəlmə. Sən ki, mən eşitmirsən, valla evə gəlmə. Gəldim həmən hərbi hissəyə, bu da abseyirlər zadda var. Orada da bizə döyüş bölgəsində 181 hərbi hissəyə Gəncənin özündə. Gəlmişəm ora. Dedilər ki, bəli. Xeyr, mən gəlmişəm ora, bəli. Gəldim ora, uşaqlar zadda, mənlə o döyüşən uşaqları var, o istəyir. Mənə qatilər dedi ki, dedi, bəs mən, dedi, sənin xəbərin var. Bu mənim çağıma baxır axı. Bu mənim vaxtım qurtarıb yiyir. Qalanda mən evdə maziz olmuşam da. Dedi, sənin xəbərin var, dedi, mənim nədən xəbərim var? Dedi, sizlə hamınızı fərarı veriblər. Dedim, sən nə fərarı da, başa düşməyəm sənə. Fərarı nədə ki, mən qadirəm ora, mən evimdə. Dedi, mən bilmərəm, qardaş, sizə fərarı veriblər. Həmən bu mənim yanımda olan uşaqlar da ki, hamınızə. Bir gün, hani Heydər Əliyev o vaxtda əmr vermiş ki, bir gün hərbi hissəyə tərk. Ancaq Heydər Əliyev cənabları deməmişdi ki, yaralı bir, xəstə bir olana sən fərarı ver. Bu heç bir dövlətdə belə şey yoxdur. Ha. Yəni bu mən əgər hərbi hissəni tərk eləmişəmsə, hərbi prokuratura var. Varmı? Axtarışa vermə. 7 ay sən mənim valimiyyəti niyə saxlamışsan? Sənin məqsədin nədir da? Bu mənim 7 ay saxlamışsan. 7 ay döyüşdə olmuşam mən. 94-cü ildə bu mənə fərarı verir. Mənim döyüşdüyümlə yaranlığım arasında 1 ay iş yoxdur. 1 ay yoxdur. Amma 1 aydan artıq mən ev şəhərində mazur olmuşam. Bankomata getmişim, mama edibdir bankomat. Bu adamı nə fərarı verir ki? Dedi, biz dik deyil, biz bilmərik. Dedi, hanımın valimiyyəti. Dedi, bilmirik. Təsəvvür ki, bunlar bilmir ki, mənim valimiyyətim vardır. Mənim valimiyyətim fırlanır. Kim nə istəyir, kim nə istəyir o peçət əldən qoyur da, başa düşsən. Yəsi ölmüş bir vani bilet də bu. Kim nə istəyir, o vaxt dərəbəlik də, indi kim öz dərəbəlik də, başa düşsən. Mən bir dənə demək istəyirəm ki, mən belə sabahsızam da. Hərbi hissəyə gedəndə peçət vurulmalıdır mı? Giriş peçəti vurulmalı da. Bunu müdafiə nəzərdə qoy, gələsin ki, giriş peçəti vurulmalı. Mənim hərbi biletimdə giriş peçəti yoxdur. Nə Füzulidə mən döyüşdüm haqqında, nə Ağdamda döyüşdüm haqqında, nə Füzulidə döyüşdüm. Mənim bu vanibətə heç bir şey yoxdur. Mən o haqda da mən deməsəyim ki, mən o vaxtı da Gəncədə də mən komandirmə dedim ki, mənim hərbi biletim 1021 batalyonu. Xahiş edirəm, onun müraciətini alın da. Mən pasportla döyüşürəm. 94-cü mənim kitabım bağlandı. Döyüş yoldaşı uşaqları var ki, o uşaqlarla mən görüşəm, dedi, bəs sənin xəbərin bütün vanibiyyətdə gəlibdir, şeydədir, Kəfəz rayonun hərbi komissarındadır. Kim orada qeydətdə daha? Gəldim, səhərdim, bir dənə mayor da oturubdu. Dedi, nə lazımdır? Mənim də əlimdə yara açacaqlarım zadım var. Dedi, mən döyüşmüşəm filan vaxtı, filan yerdə. Mənə fərarı verir. Eşmişəm, mənə fərarı verirlər. Mən belə bir şey eşmişəm. Qayt dedi ki, bir dəqiqə dəyəm gözdə. Seyfə açdı. Seyfin ağzına qədər vayəni bilək. Hamısı fərarı verirlər də, peçət vururlar. Dedi, familiyyə dedim, töp çıxartdım, mənə qayt dedi ki, belədir. Bax, bax, beləcə. Allahım oturdu. Ki, boynu dömür, ha. Qayt dedi ki, budur, dedim, ha. Atdı belə. Dedi, mən vanibini istəyirəm. Da, bunu... Ha. Dedi, Heydər Əliyev əmr verir ki, bu fərarı verilən vanibini verilməsin. Verilməsin. Da üst sıramda dedi verilməsin. Qayıtım dedi ki, necə verilmir? Da bu vanibət mozu bu o, bir şeyə yaramır da bu. Qayıt dedi ki, gör nə var sən annən belədi. Dedim nə istəsən? Da mən qayıtım ki, nə istəsən ona? Qayıt dedi ki, 200 dollar. 200 dollar. Dedim mənim problem deyil. Sən 200 dollar istəyirsən, mən sənə vanibəti verərəm. Mən oradan birbaşa getmişdim. Həmin bu yara açıqdan bir yerdə getdim Gəncəkənin hərbi prokuroruna. Yəni, onlar bizim işə baxanmaz ha. Bir hərbi su ki, mən müraciət eləmişəm də ora. Girdim içəri,
Düz prama ben hərbi prokurorun düz yanına çıxdım ha. Bir gördüm bir gözəl bir insan əyləşibdi. Dedi buyur buyur baş ol nə lazımdır? Həqiqətən nə bilmişəm, əsəblərim pozulubdur. Özüm də deyiləm də nə? Qasım dedim ki, mən hərbi vəzifə ala bilmirəm. Bax bu mən yaralanmışam, bu mənim vəziyyət belədir. Bundan mənim xəbərim yoxdur. Bəs mən indi mənim də bu anibətim gəlib neçə ildən sonra, aylardan sonra mənim bu anibətim gəlib çıxıb indi bankomatdadır. Bəb indi mən pul istəyirəm. Qayıt dedi ki, sən bir dəqiqə narsın. Zəng gəldi orada bir başa. Adam bu anibətini verdi. Mən təzən bir dəqiqə qayıtmışam bankomatda bazı. Gəlmişəm, çıxmışam şeyə. Bankomatda. Bəli, bu bankomata gələndə gördüm əlində elə bir güllərifləri də əlində. Bunu təqqir ediblər axı. Əlində oza-boza gedir. Mənə qayıt dedi ki, ala bu anibətini. Qol çək, bu anibətini ala. Dedim, ver bura. Aldım, mən qol çəkdim. Və ondan sonra qalmışam belə də. Yəni, yəssiz kimi. Birinci, mənim haqqım niyə tapdalanıbdır? Qururum tapdalanıbdır mənim. Mən Rusiyanın hərbi, yəni Tərkəli Azərbaycanın vətənim üçün, torpağım üçün gəlmişəm. Mən bu bayraq üçün gəlmişəm da. Bu mənim şərəfimdir. Bu mənim namusumdur. Mən gəlmişəm namusumu qorumağa. Ancaq mənə təsəvvür edir ki, bu ləkə verilmək nə deməkdir bu? Dəfələrlə cənab prezidentə müraciət etmişəm, Mehriban xanıma müraciət etmişəm. Sənin deyir yaralanma haqqında heç bir məlumat yoxdur. Hər şeydə daxma nəzərində arxivdə sənin yaralanma haqqında heç bir məlumat yoxdur. Hər ki gülməlidir Quran haqqı. Döyüşün haqqında heç bir məlumat yoxdur. Qeyd edək ki, məsələ ilə bağlı Müdafiə Nazirliyinə göndərdiyimiz sorğuya günlər keçməsinə baxmayaraq cavab gəlmədiyi üçün Müdafiə Nazirliyinin mövqeyini əks etdirməyimiz mümkün olmadı.